yerdə qalan cavanlara bir arzu eləyirəm. Qanun bir dövlətdə yaşasınlar. Azad Azərbaycanda yaşasınlar. Şikayətlərinə baxacaq bir yer tapsınlar. Tərtər hadisələri zamanı saxlanılan Quliyev Elçin Mətləboğlunun anası iddia edir ki, oğlu istintaq prosesi zamanı öldürülüb. Rəsmi məlumatda qeyd edilir ki, Quliyev Elçin vətənə xəyanətdə şübhəli bilinərək saxlanılıb, amma mərhumun yaxınları bunu təkzib edir və qeyd edirlər ki, Elçin aprel döyüşlərində xüsusi xidmət göstərib. Quliyev Elçin anası Validə xanımın övladının bəraət alaraq şəhidli statusunun verilməsini tələb edir. O bildirir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq, ona heç bir qurumdan müsbət cavab verilmir. Dəfələrlə məhkəmələ doğulmuşuq. Əlimdə bölgədə sənədlərim var, sizə göstərəsi olsam. Məsəl üçün, mənim oğluma qərarda yazılıbdır. Zeydullayev Sultan, Faiq Əhmədov var. Bax, məktublar indərzələri mənim əlimdədir, onların anaları yanımdadır. Nə o mənim oğlumu tanıyır, nə bursa mənim oğlumu tanıyır. Ancaq baxan yoxdur da. Hara deyəsən ki, baxan yoxdur. Biz dedik ki, bizim dövlətin daxilində həll olsun bu iş, işte bu biabırçılıq xaricə çıxmasın. Amma indi məcbur eləyirlər, bizi məcbur eləyirlər ki, gedək Avropa məhkəməsi, hər şeyi gedək Avropa məhkəməsi həll eləyək. Axı nəyə görə? Nə səbəbə görə? Axı bizim özümüzün dövlətin məhkəmələri də var, hər bir şeyi var. Nəyə görə bu qanunlar işləmir? Biz xanım elə bir fəsadlı bir vəziyyətdə yaşayırıq ki, qanun şah deyil. Şahın qanunu olan bir dövründə yaşayırıq qısası. Heç bir qanunlarımız işləmir hal-hazırki vəziyyətdə. Mən nə deyim ki, nə bilirsiniz, dəfələrlə çıxış eləmişəm, bir dənə arzum var. Mənim özümün şəxsən heç bir də arzum yoxdur bu həyatda, qalmayıbdır. Amma yerdə qalan cavanlara bir arzu eləyirəm. Qanunu bir dövlətdə yaşasınlar, azad Azərbaycanda yaşasınlar, şikayətlərinə baxacaq bir yer tapsınlar. Bizim balalarımızın üstündən bu qara buludlar dağılsın. Gələcək balalarımızın. Mənim şəxsən heç bir daha arzum həyatda heç nəyim qalmayıbdır. Mən bala böyütdüm, əsir kişi böyütdüm. Bütün gələcəyim, keçmişim, bağlı olduğum bir övlad böyütmüşdüm. Mən Quliyev Elçin Mətləboğlundan asıyam. Mən oğlundan fəxr edirəm. Hər gün bu saatda gözləyirəm gələcək. Kim aldı? Biz Xocalıda bu vəziyyəti yaşadıq, xanım. Xocalıda bu faciəni yaşadıq, amma öz daxilimizdə, Azərbaycanın daxilində, öz bayrağımız altında. Öz dövlətimizdə bizə ondan ağır bir müsibət yaşatdılar. Heç bir əsaslar olmadan, heç bir dəlil sübutlar olmadan balalarımızı kütləvi şəkildə yığdılar, oğradılar, apardılar. 2 gün içində onlar deməyəni deyir, kim sən deməyəni deyir, öldür. Kim onlar deyəni demədirsə öldürdülər. Deməli, ən qeyrətli oğlanları öldürdülər. Ən qeyrətli oğlanları tutub şərif içəri qoyublar. Bundan ağır dərd olar. Tərbədəsi olsun, saatlarla danışaram, bunun ağır dərdi ola bilməz. Bu faziyəni adada bilmirik. Xocalıda olan faziyəni adatdıq. Mənim qardaşım da Xocalıdaydı, o faziyəni yaşamışdı. 16 qohumlarından 16 şəhid olanları var. Amma onu çox yüngül adatdıq, çünki onu düşmən ermənilər eləmişdi. Amma bunu isə öz ermənilərimiz elədi. Öz içimizdə, öz daxilimizdə kimin ağlına nə gələrdi? Mənim balamı 2 gün isə buradan aparıb orada işgəncə altında öldürələr. Hə? Nə əsas, heç bir bugünkü günə qədər də nə qədər yerə getmişəm, bir dəlilsu, bir şey yoxdur ki, hətta mən sizə deyim, prezident çıxış eləyib deyir ki, biz sərhəddə, nəinki öz sərhədin, bütün dövlətlərin sərhədini biz nəzarət eləyirik. Niyə bir şey çıxardı ortaya qomur bu qədər bir törədilən müsibətlərin qarşısında, bu cür oğlanları döyüşən oğlan, aprel döyüşlərin, qısa müddət 2016-cı aprel döyüşlərin, döyüşən oğlanların hamısını işgəncə elədilər. Əsl qeyrətli oğlanları bu satıb və hərbidən uzaqlaşdırıblar, qırağa atıblar. Niyə? Nə səbəbə görə? Niyə öldürürdülər bizim balalarımızı? Niyə çıxartma? Baya hal-hazırda qatillər ortalıqda gəzir. Bu nə deməkdir? Biz anlaşdıra bilmirik. Adları çəkilir istifadə. Orada deyir, sağ qalan uşaqlar deyir ki, Hikmət Əzərov iməyin üstündə durubdu, oğlanları qıptırıq, 30 durubdu, belələtdirib. Şəfaid İmranov bir yerdə ki, hərbi prokurorluq olan, müstəntiqliyi ora, orada işgəncə verir, işgəncə altında hərbiçilər öldürürlər. Da nə deyək, biz hara gedək? Hara yazıram, bax buradan gedirsən, keçən həftə. Prezident deyəndə ki, bir siqnal verin, keçən həftə gedib təzdən, kiftan sıraları göstərə bilərəm təzdən prezidentə, xanıma, müdafiə nazirə telegramlar vurmuşam. Heç bir cavab yoxdur. Yenə də xanım yazı göndərir hərbi prokurora. Bu cinayəti törədən hərbi prokurorluqdur. Niyə hərbi prokurorun üstünə qayıdır? Niyə ona baxmağı deyir? Niyə almırlar bu işi ondan? Niyə bu cinayətkarların cəzası verilmir? Hə, nə səbəbə görə? Və bu qədər hərbiçini məhv eləyiblər, niyə bu cinayətkarlar tutulmur? Nədir bu? Biz nə deyək, nə fikirləşək, nə düşünək? Deyək, bunu kim elətdiribdi? Nə deyək biz? Bugünkü günə kimi də gedirsən, gəlirsən bu yollarda Allahıma and olsun, sadiqiyyətə mənim uşağım, o xəstə qızım can verirdi. Durmuşam ki, görüm, öləcəksə, baxım, maşına deyim, gəlmə.
biraz gördüm nəfəsi var, gəldim. Bax bu saatda demişəm, ay bala, öləsi olsa çağır anangeli, deyin ağzın bağlı, heç də olmaz, aparın, bastırın. Amma mən bu övladımı, mən yenə buradan deyirəm, siz məni yora bilməyəsiniz. Mən o oğluna dedim, həmişə demişəm, yenə demişəm, fəxr eləmişəm, körpələyin deyənə qədər yenə də fəxr eləyirəm. O oğuldu ki, siz deyəni demədi, öldürdünüz, canın adına qurban verdi. Amma mən sizə o canın adına qurban vermiş oğlu heç nəyə dəyişməyəcəm. Bilin, onun layiq olduğu adı almayınca oturmayacaq. Öləcəm mənə xoşdur. Bu sözü əvvəl bir gündən demişəm, yenə demişəm, oğlumun yanına alnını açıb üzü ağ gedəcəm. Oğlum, sən haqqı dedin, səni öldürdülər, mən dedim, məni də öldürdülər. Bundan gözəl söz. Bilin, birdən deyirəm, yenə 100 ildir beqeyrət yaşamaqdansa, bir gün qeyrətinlə yaşayıb ölməyi biz üstün tutarıq. Mənim balam da o balaydı.